Bakıda salam, hörmətli tamaşaçılar. İTV Xəbərin saat 8 buraxılışı efirdədir. Bugün Azərbaycanda Dövlət Suverenliyi günüdür. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Sərəncama əsasən hər il sentyabrın 20-si Azərbaycanda Dövlət Suverenliyi günü kimi qeyd ediləcək. Hələlik 20 sentyabr iş günü kimi qeyd olunur, lakin gələcəkdə parlament qanunvericiliyə müvafiq dəyişiklik edərsə, o zaman həmin gün qeyri-iş günü olacaq. Bu arada Prezident İlham Əliyev Dövlət Suverenliyi günü ilə bağlı sosial şəbəkə hesablarında paylaşım edib. Paylaşımda 20 sentyabr Azərbaycan Respublikasının Dövlət Suverenliyi günü sözləri yer alıb. Biz buradayıq. Azərbaycan gerbi, Azərbaycan bayrağı altında. Bu böyük xoşbəxtlikdir və tarixi hadisədir. Çünki bu tarixi biz yaşamışıq, bu tarixi biz yaratmışıq və Azərbaycan xalqı elə bir qələbə qazanıb ki, həm dillər əzbəri olub, həm də əbədi bu qələbə bizimlə olacaq. Əbədi bu qələbə bizim tariximizdə olacaq. Bizdən sonra gələn nəsillər əbədi bu qələbə ilə haqlı olaraq fəxr edəcək. Bugün həm də Xankəndi, Xocalı, Xocavənd və Ağdərə şəhərləri günüdür. Bununla bağlı da Prezident İlham Əliyev sentyabrın 18-də sərəncam imzalayıb. Prezident İlham Əliyev Ağdam, Xankəndi və Şuşada olub və bir sıra açılışlarda iştirak edib. Ölkə başçısı əvvəlcə Ağdamın Eyvazxan Bəyli kəndinin təməl qoyma mərasimində iştirak edib. Dövlət başçısı rayonun Kəngərli kəndində aparılan bərpa işləri ilə də tanış olub. Ağdam Sənaye Parkında bir neçə zavodun açılışını edib. Həmçinin ölkə başçısının iştirakı ilə Ağdamda imarət kompleksinin və Ağdam City Hotelin açılışları olub. İmarət stadionunun təməli qoyulub. Prezident İlham Əliyev Ağdam, Əsgəran, Xocalı, Xankəndi avtomobil yolunda aparılan işlərlə də tanış olub. Xankəndidə Bulut Otelində aparılan təmir bərpa işləri ilə maraqlanıb, Nizami Gəncəvi adına 4 nömrəli tam orta məktəbin təmirdən sonra açılışında iştirak edib. Xankəndi Dövlət Dram Teatrının binasında, Zəfər Meydanında, Konqres Mərkəzində görülən işlərlə tanış olub. 1 nömrəli körpələr evi uşaq bağçasının təmirdən sonra açılışında iştirak edib. Dövlət başçısı həmçinin Şuşada Üzeyir Hacıbəylinin ev muzeyinin və bayraq meydanının açılışlarında da iştirak edib. Bugün həmçinin əsrin müqaviləsinin imzalanmasından 30 il keçir. Dövlət neft şirkəti ilə dünyanın tanınmış neft şirkətləri arasında müqavilə 1994-cü il. Sentyabrın 20-sində Bakının Gülüstan Sarayında imzalanıb. Əsrin müqaviləsində 8 ölkənin Azərbaycan, ABŞ, Böyük Britaniya, Norveç, Yaponiya, Rusiya, Türkiyə və Səudiyyə Ərəbistanın 13 neft şirkəti iştirak edib. Bununla da müstəqil Azərbaycanın neft strategiyası və doktrinasının əsası qoyulub. Ümummilli lider Heydər Əliyev 2001-ci il 16 avqust tarixli sərəncamı ilə hər il 20 sentyabr Azərbaycanda neftçilərin peşə bayramı, neftçilər günü kimi qeyd olunur. Davam edirik. İsrail hərbi hava qüvvələri Livanın cənubuna bir sıra iri miqyaslı zərbələr endirib. Bu barədə ordunun mətbuat xidməti Telegramda məlumat yayıb. Məlumata görə 2 saat ərzində Hizbullah hərəkatının 100-ə yaxın atıcı qurğusu və digər infrastruktur obyektləri hücuma məruz qalıb. Zərbələrin hədəfi olan raket buraxılış sistemlərində 1000-ə yaxın mərmi olub, onlar İsrail ərazisinə atəş açmağa hazırlaşırmış. Hərbi hava qüvvələrinin qırıcıları bu zərbələri Hərbi Kəşfiyyat İdarəsi və İsrail Müdafiə qüvvələrinin şimal komandanlığı ilə koordinasiyalı şəkildə həyata keçirib. Yer gəlmişkən Birləşmiş Ştatlar İsrailin Livan və Qəzza zolağında qurudan hücum əməliyyatlarını dəstəkləməyəcək. Bu barədə Pentagonun mətbuat katibinin müavini Sabrina Singh bildirib. Onun sözlərinə görə ABŞ prezidenti Joe Biden bundan əvvəl ordunun Qəzza zolağında quru əməliyyatlarında iştirak etməyəcəyini açıqlamışdı. Biz onların həm şimal bölgələrində, həm də Qəzza zolağında apardıqları hücum əməliyyatlarına qoşulmaq və dəstək vermək niyyətində deyilik. Biz yaxın şərqdə münaqişənin deeskalasiyasına mane ola biləcək hərəkətlərə qarşıyıq. Mövcud vəziyyətdən ən yaxşı çıxış yolu sülh sazişinin bağlanmasıdır. Və sonda İtaliyanın şimalında güclü leysan yağışlarının səbəb olduğu daşqın nəticəsində mindən çox insan təxliyə edilib. Cənubi Avropaya doğru irəliyən Boris qasırğası bölgəyə 48 saat ərzində fasiləsiz yağışlar gətirib. Nəticədə evləri su basıb, yollar və küçələr su altında qalıb. Qatarların hərəkəti isə tamamilə dayandırılıb. Mülki müdafiə qüvvələri tərəfindən 500-dən çox xilas etmə əməliyyatı həyata keçirilib. 2 nəfərin itkin düşdüyü bildirilir. Bəzi bölgələrdə isə təhsil müəssisələrinin fəaliyyəti müvəqqəti dayandırılıb.
İTV Xəbərin saat 9 buraxılışında yenidən görüşəcək hələlik.